Bismillahirrahmanirrahim. Əziz və dəyərli müsəlman bacı və qardaşlarım, cənazı namazı ilə bağlı olan verilən suallar içərisində qəriblikdə ölən bir kimsənin cənazı namazı qılınır yoxsa yox? Bu barədə əlhamdülillah ki, bilirsiniz ki, Allah Rəsulü Muhammed s.ə.v. Həbəşistan kralı, yəni Efiopiyanın kralı Nəcəşi dünyasını dəyişdikdə bilirsiniz ki, o zahirən xristiyan dövlətinin başçısı idi və üzərində xaç gəzdirirdi və xristiyan olmasına baxmayaraq Allah Subhanahu taala onun qəlbini İslam'a doğru açdı və Allah Subhanahu taalanın hidayəti onun qəlbinə daxil olur və həmdür o peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləm iman gətirir və sonuncu peyğəmbər olduğunu qəbul edir. Lakin bunu insanlardan gizlədirdi. Və Nəcəşi öldüyü zaman Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm insanlara xəbər verir ki, "Bəs sizin qardaşınız dünyasını dəyişib və cənazə qılınacaq yerə çıxır və insanlara cərgələrə düzür və sonra 4 dənə təkbir gətirir." Bu hədis dəlildir ki, qəriblikdə ölən insan üçün cənazə namazı qılmaq olar. Qəriblikdə ölən insan üçün cənazə namazı qılmaq olar. İbn Qeyyim rahmehullah isə Zadul Məad əsərində danışır ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsindən deyildir ki, hər qeybdə olan insan üçün cənazə namazı qılsın. Çünki çox müsəlmanlar Allah Rəsulü Muhammed s.ə.v. zamanında qəriblikdə ölmüşlər, döyüşlərə gedəndə və s. Lakin bir çox səhih hədislər Peyğəmbər s.ə.v.in qəriblikdə ölən insanlar üçün cənazı namazı qıldığı sabit olub. Necə ki, İbn Qeyyim rəhməhullah da Nəcəşi barəsində olan hədisi zikr edir. Və sonra deyir ki, bu məsələdə alimlər iki fikir ayrılırlar. Birincisi, cənazı namazını istənilən bir qeybdə olana qılmaq olar. Yəni, istənilən bir insan, müsəlman, qeybdə dünyasını dəyişibsə, onun üçün cənazə namazı qılmaq olar. Necə ki, bu rəyi İmam Şafii mənim üçün İmam Əhməd, rəhməhullah bu görüşdə olublar. İkinci rəy isə sahibləri isə İmam Əbu Hənifə, İmam Məlikdir. Onlar hesab edirdilər ki, bu məsələ, yəni qeybdə olan üçün cənazə namazı qılmaq ancaq Allah Rəsulü Muhammed s.ə.v. xas idi. Və Peyğəmbər s.ə.v. bunu edə bilərdi. Peyğəmbər s.ə.v. bunu edə bilərdi. Lakin əlhamdülillah doğru rəy odur ki, qəriblikdə ölən bir insan üçün cənazə namazı qılmaq olar. Necə ki, İbn Teymiyyə rəhməhullah deyir ki, bu məsələdə haqq olan söz odur ki, əgər müsəlman qərib bir yerdə ölüb və onun üçün heç gəl cənazə namazı qılmayıbsa, bu zaman cənazə namazını qılmaq olar. Doğrusunu Allah bilir, Allah'a əmanət olun.